Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunda İdarəetmə Sistemləri İnstitutunun 50 illik kubleyinə həsr olunan tədbir keçirilib. Tədbirdə xarici qonaqlar, dövlət rəsmiləri, Fizika, Riyaziyyat və Texnika Elmləri bölməsinin üzvləri, Milli Elmlər Akademiyasının təşkilatlarının və Respublikanın ali təhsil müəssisələrinin ali və mütəxəssisləri, kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Milli Elmlər Akademiyasının prezidenti akademik Əkgülizadə, İdarəetmə Sistemləri İnstitutunun fəaliyyət göstərdiyi müddətdə Azərbaycan elminə və di dəyərli töfələrdən danışıb bildirib ki, institutun adı fəaliyyətini ölkəmizin inkişaf konsepsiyasına və yeni prioritet elmi istiqamətlərinə uyğunlaşdırmaq məqsədi ilə dəyişdirilərək idarəetmə sistemləri institut adlandırılıb. Tədbirdə institutun direktoru akademik Telman Əliyev idarəetmə sistemləri institutunun yaranması və inkişaf mərhələləri mövzusunda mürüzə ilə bağla çıxış edib. Bildirib ki, son 10 ildə bu elmi müəssisə tərəfindən 177 elmi nəticə müxtəlif sahələrinə tətbiq edilib. 3089 elmi əsər 69 monoqrafiyaya çap olunub. 39 qrant 3 beynəlxalq 14 davr sayı 14 Azərbaycan Respublikası patenti alınır. Hazırda institutun 4 şöbəsində 25 elmi tədqiqat laboratoriyası fəaliyyət göstərir. Sonra institutun inkişaf yolundan bəhs edən film nümayiş etdirilib. Azərbaycan Respublikası Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə ölkəmizdə informasiya və kommunikasiya texnologiyalarının inkişafının perspektiv istiqamətlərindən danışıb. Respublikamızda informasiya cəmiyyətinin qurulması ilə əlaqədar milli inkişaf modelinin formalaşdığını söyləyən natiq qeyd edib ki, intellektual əməyə əsaslanan cəmiyyətə keçid elin və təhsil sahəsində ənənəvi modellərin transformasiyasını gündəmə gətirir. Daha sonra çıxış edən Milli Elmlər Akademiyasının akademik katibi akademik Razi Məlikulyev elektron hökumətin elm tutumlu aktual problemlərindən danışır. Akademik bildirir ki, Azərbaycan elminin beynəlxalq qədimin müddətdə inteqrasiyasının təmin olunmasının sürətləndirmək məqsədi ilə Prezident cənab İlham Əliyevin imzaladığı sərəncam və fərmanlar, o cümlədən Azərbaycan Respublikasında 2009-2015-ci illərdə elmin inkişafı üzrə milli strategiyanın həyata keçirilməsi ilə bağlı dövlət proqramında qeyd olunmuş bir çox tələblər elmdə aparılan islahatlar çərçivəsində elmi fəaliyyətin müasir riqati əsasında yenidən qurulması və inkişaf etdirilməsi məsələsini zəruriyyətib. Tədbirdə çıxış edən tələbə qabulu üzrə Dövlət Komissiyasının sədri Məlik Abbaszadə, Azərbaycan Memarlıq və İnşaat Universitetinin rektoru Milli Vəkilgül Çoxrova, Lamondan Sov adına Moskva Dövlət Universitetinin professoru Nikolay Filimanov, Arktika Akademiyasının prezidenti Valeri Mitkov, Atom Enerjisi üzrə Bitnoq Agentliyinin proqram təminatı şöbəsinin rəhbəri Bəxtiyar Sirajov institutla əməkdaşlıq qalaqələrinə söhbət açıb təbriklərini ifadə ediblər və Diahudoyev, Sanaz Almanov, Elim TV